Videoya keçməmişdən əvvəl kanala abunə olmağı unutmayın. Müdafiə Nazirliyi silahdaşları ilə birlikdə düşmənin 7 tankını məhv edən askərimizin fotosunu yayıb. İşğalçı Ermənistan ordusuna ciddi zərbələr endirən Azərbaycan ordusu əskərləri şücaət ilə bağlı məlumat yayılıb. Məlumatda deyilir: "Şəkildə gördüyünüz əsgər Hüsnər Məmmədovdur. O, silahdaşları Elvin Məddətow və Rüfət Əsədullayevun köməkliyi ilə torpaqlarımızın işğaldan azad edilməsi uğrunda gedən döyüşlər zamanı düşmənin 7 tankını, 1 PDM-ni, 1 silah sursat dolu avtomobil texnikasını və 2 müşahidə məntəqəsini məhv edib."